Məşhurlar xərçəng xəstəliyindən əziyyət çəkən əməkdar artist Tunzalı Əliyeva üçün ayağa qalxıb. Biqas xəbər verir ki, mərhum xalq artisti Rəşid Behbudovun qızı Rəşidə Rəşid də bu kampaniyaya qoşulub. O, Tunzalı Əliyeva üçün Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyevaya müraciət edib. Bizim sevimli aktrisamızın qəmli gözlərinə necə baxmaq olar axı? O, dəfələrlə bizə gülüş və sevinç bəxş edib. Neçə-neçə evdə onun iştirakı ilə veriliş gedəndə insanlar televizor qarşısından ayrılmırdılar. Onun ailəsi, həyat yoldaşı, uşağı var. Təkcə dualar ona kömək etməyəcək. Mehriban Əliyevadan xahiş edirəm ki, ona yardım etsin. Mehriban xanım bu günə qədər onlarla insanı xilas edib. Əziz Mehriban xanım, bizim birinci leydi, birinci vitse-prezidentimiz. Xahiş edirəm, bizim məsum Azərbaycan qadınına, anasına, həyata qayıtmaqda kömək edin. Böyük hörmətlə, ürəkdən sizə xahiş edirəm. Bilirəm, əziz Mehriban xanım, siz hər şeyi bacararsınız.